Noyabrın 6-da Koreya Respublikasının paytaxtı Seulda Asiya və Sakit Okean ölkələri Xəbər Agentlikləri Təşkilatının OANA-nın İcraiyyə Komitəsinin 39-cu iclası işə başlayıb. Tədbirdə ümumilikdə dünyanın 23 agentliyindən 50-yə yaxın nümayəndə iştirak edir. Azərbaycanın tədbirdə Azərtacın baş direktoru OANA-nın vitse-prezidenti Aslan Aslanov təmsil edir. Tədbirdən əvvəl iştirakçılar Yonhap agentliyinin binasında təşkil edilən fotosərgi ilə tanış olublar. OANA-nın üzv agentliklərinin fotolarının təqdim olunduğu sərgidə Azərtacın da fotoşəkilləri yer alıb. Bundan əlavə hər bir agentliyin fəaliyyətini əks etdirən video çaxlar nümayiş etdirilib. İclasın açılış mərasimində tədbirə ev sahibliyi edən Yonhap agentliyinin prezidenti Park Nohuvang müzakirə olunacaq məsələlər barədə məlumat verərək deyib ki, İcraiyyə Komitəsinin bu toplantısı təşkilatı məsələlərlə yanaşı xəbər agentliklərinin inkişaf meyillərini də müzakirə etməyə fürsət yaradır. OANA-nın prezidenti TASS İnformasiya agentliyinin baş direktoru Sergey Mikhailov 2013-cü ildən agentliyin sədrliyi müddətində görülən işlər haqqında danışıb. Təşkilatın informasiya və təcrübə mübadiləsi üçün gözəl platform olduğunu qeyd edib. Baş direktor OANA-nın internet saytının imkanlarının genişləndirildiyini söyləyib. İzasa müşahidəsi qismində qatılan Avropa Xəbər Agentlikləri Alyansının, OANA-nın prezidenti, Press Associates agentliyinin baş direktoru Clive Marshall hər iki təşkilat arasında əməkdaşlıq müqaviləsinin olduğunu və bunun üzv agentliklər üçün də tərəfdaşlıq etməyə geniş imkanlar açdığını vurğulayıb. Sonra bir sıra agentliklər arasında əməkdaşlıq haqqında müqavilələr imzalanıb. İcraiyyə Komitəsinin iclası işini davam etdirir. Aygün Həsənova, Elşən Şahbalayev, Ümmət Məmmədov, Azərtac, Seul.